Yani var mı içine keten gece? Quadrantis kimi tanınan 2024. yılın ilk meteor yağışı gözlənilir. Referens olası bu bir kazı istinadə haber verir ki, bu barədə TASS Moskva Planetarium'un mətbuat xidmətinə istinadla məlumat yayıb. Astronomlar bir saat ərzində 120'ye qədər meteor görünə biləcəyini proqnozlaşdırırlar. Ulduzların düşməsi dekabrın 28-də yanvarın 12-sinə dək müşahidə oluna bilər. Meteorların bıraxıldığı yer Boötes bürdündə Ursa Major vedrəsinin qulpunun altında yerləşir. Astronomlar bildiriblər ki, Beynəlxalq Meteor Təşkilatının proqnozlarına əsasən aktivliyin pik olduğu gecə saat da 120'ye qədər meteor müşahidə oluna bilər ki, bu da açıq səmada dəqiqədə təxminən 1-2 meteor təşkil edir. Ulduzların düşməsini müşahidə etmək üçün ən uyğun vaxt gecənin ikinci yarısı, leysan şüasının şimal-şərq üfüqündən yuxarı qalxdığı vaxt hesab olunur.